Xalq artisti Röya Ayxan vəfat edən əməkdar artist Aygün bəylərin ailəsinə başsağlığı verib. Yeni Sabah az məlumat verir ki, bu haqda o, özünün Instagram səhifəsində paylaşım edib. O, Aygün bəylərin ifasını paylaşaraq bunları yazıb. Bütün Aygün bəylər sevərlərinə, ailəsinə başsağlığı diləyirəm. Allah rəhmət eləsin. Qeyd edək ki, illər öncə Röya Ayxan ilə Aygün bəylər arasında qalmaqal yaşanmışdı. Mərhum müğənninin efirdə Röya Ayxanla bağlı işlədiyi ifadələr onun narazılığına səbəb olmuşdu. Röya Ayxan bu səbəbdən onu təhqir iddiası ilə məhkəməyə vermişdi. Röya Ayxan iddia ərizisində qeyd edib ki, Aygün bəylər ARB televiziyasına müsahibəsində onun şərəf və ləyaqətini təhqir edib. Buna görə də Röya Ayxan iddia ərizəsi ilə Səbail rayon məhkəməsinə müraciət edərək müğənni həmkarını məhkəməyə verib. O, həmkarından mənəvi ziyana görə 50 min manat təzminat və mətbuat vasitəsilə səsləndirdiyi fikirlərin yalan olması haqda açıqlama verməsini tələb edir.